Öyle bir fikrim yoktu. Beni buradan Türkiye'ye göndermiyor adamlar. Yani buraya gelmişim maşınımla, tırımla. Tırla gelen tırla çıkacak diye 4 yıldır buradayım. Tırım işimin çözülmediği için Amerika'ya mı izin verirler? Yani. Yok yok. Niye? Yok, biz oralık değiliz. Biz de burada kalırız. Hiçbir yerlere gelmiyoruz. Yok, hayır hayır. Niye? Nem yaşım çoktu, 46 yaşım varım. Böyle öz vətənimdə qalsam yaxşıdır. Yox, istəmirəm. Xeyr, istəmirəm. Çünki burada təhsilim davam edir ona görə. Bəs bitirəndən sonra? Yox, düşünmürəm. Burada yaşayayım, axıra qədər bəsim. Ehtiyac yox, hələ ki təhsilimlə bağlı işlər vardı. Ondan sonra bəlkə istəyim olsa Green Card'a müraciət edə bilərdim. Əslində elə bir niyyətim var idi, həmişə düşünürdüm o barədə. Ancaq hələ ki yoxdur. Mümkən olsaydı. Aa, yox, məni maraqlandırmır. Müraciət etmək istəmirəm. Heç etmək istəmirəm, düşünmürəm də. Azərbaycanda yaşamaq daha gözəldir, düşünürəm. İstəmirəm. İstəmirəm, vətənim mənə olub. Məsələni salıb qabağa. Özəlikəm çox gözəldir.